Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Müdafiə Nazirliyi vacib məlumat yaydı. Bölmələrimiz tərəfindən yeni təxribat ordumuzun bölmələri tərəfindən Azərbaycan-Ermənistan dövlət sərhədində güya atəş açılması və nəticədə Ermənistan Silahlı Qüvvələrinin hərbi qulluqçusunun yaralanması barədə Ermənistan Müdafiə Nazirliyinin yaydığı məlumat yalandı. Bu barədə Müdafiə Nazirliyinə məlumat verilib. Bildirir ki, bölmələrimiz tərəfindən qeyd olunan istiqamətdə atəş açılmayıb. Belə ki, qarşı tərəfin bu kimi növbəti təxribat xarakterli məlumatının heç bir real əsası yoxdur.